Salam əziz uşaqlar, hörmətli valideynlər. Bilirəm ki, bu testləri səbirsizliklə gözləyirsiniz. Biz artıq 1-ci bölmə üzrə kiçik summativ qiymətləndirmə test 2-ni yazırıq. Səhifədə 27-28 işləyəcəyik bugün. 1-ci testə baxırıq. 67 ədədinə uyğun model hansıdır uşaqlar? Əvvəlcə 1-ci hissədə 10-luğum dayandığı üçün 10.6, 2-ci hissədə isə 7, yəni 7 dənə xalqanı saymalıyam. Baxıram ki, heç birincini saymadan baxıram ki, təkliyi onluğundan azdır, ona görə heç onu götürmürəm. B variantına baxıram, 2, 4, 6, 2, 4, 6, 7. Elə B variantı mənim cavabımdır. İkinci testə baxıram, 67 ədədini onluqla təkliklərə necə ayırmaq olar? Əlbəttə, 6, onluq, 7 təklik eləyəcək A variantı. Üçüncü testə baxıram, 27-dən başlayaraq 5, 5 irəli saysaq, 52-ci ədəd neçənci olar? Gəlin sayaq. 27-dən başlayıram və 5-5 sayıram. 27 dayandı. 27-nin üzərinə bu birincidir. İkinci, 27-nin üzərinə 5 gələcəm. 7-nin üzərinə 5 gələndə 2, 3, 32 olacaq. Sonra 32-nin üzərinə 5 gələcəm, 37 olacaq. 37-nin üzərinə 5 gələcəm, demək eləyəcək 2, 40, 42. 42-nin üzərinə 5 gələcəm, eləyəcək 47, sonra 47-nin üzərinə də 5 gələcəm, eləyəcək 52. Demək 52, bizdə 52-ni soruşur da 6-cı yerdə dayanıb, yəni C variantı doğrudur. Sonra 4-cü testə baxıram, ədədlərinin neçəsini boş xanaya yazmaq olar. Baxaq, 53-dən böyük olanlar və 62-dən kiçik olar. 53-dən böyük 49 yaza bilmərəm, 55-i yaza bilərəm. 55-dən sonra 58-i də yaza bilərəm. Sonra 50-ni yaza bilmərəm, çünki kiçikdir. 52-ni də yaza bilmərəm, 57-ni yaza bilərəm. Sonra 60-ı yaza bilərəm. 61-i də yaza bilərəm, amma 67-68-i yaza bilmərəm. Sayıram, 1, 2, 3, 4 və 5. Cəmi 5 dənə B variantı doğru gəlir. Sonra 5-ci testə baxıram. Verilmiş ardıcıllıqların hansı 75-dən başlayaraq 6-6 geri saymanı göstərir? Gəlin, biz 75-dən 6-6 gerini özümüz sayaq. Sonra baxaq görək, saydığımız hansı variantda uyğun gəlir. 75-dən başlayıram deyə 1-ci 75-i yazmalıyam. 75-dən 6 çıxanda eləyəcək 69. 69-dan sonra baxın, 3-ündə də 2-ci 69 gəlir. 69-dan 6 geri sayanda eləcək 63. 63 artıq, baxın, A bəndi çıxdı, amma B və C bəndi hələ ki uyğun gəlir. Sonra 63-dən 6 çıxmalıyam. 66-dan 3 çıxanda, demək, eləyəcək 60, neçə? 60, 59. 50. Bir dəqiqə, 63-dən 6 çıxırıq. Demək, 6-dan 3 çıxacaq, 60-dan da 3 çıxacaq, eləcə 57. Sonra 57-dən baxaq görə hansı var, yəni uyğun gəlir. Elə C bəndi düzgün cavabdır. Sonra 6-cı testdə baxıram. A böyükdür, 81 müqayisəsini neçə iki rəqəmli tək ədəd ödür? Baxın, bizi çaşdırmasın. 81-dən böyük tək ədədlər sayıram. 83, 85, 87, sonra 87-dən sonra 89, 91, demək 93, 95, 97, bir də 99. Cəmi 9 dənə rəqəm onun bu şərti ödəyir. Yəni siz də sayıb yaza bilərsiniz. 7-ci testə baxıram, hansı fərq 43-dən kiçikdir? Əlbəttə, məcburuq hesablayaq. 8-dən 3 çıxanda 5. Sonra 5-dən 1 çıxanda 4. 45, 43-dən kiçik deyil. A variantına görə alınmadı. 8-dən 2 çıxanda 7, 6-dən 2 çıxanda 4. 47 də alınmadı. C bəndinə baxırıq. 6-dan 5 çıxanda 1, 7-dən 3 çıxanda 4. 41. 41, 43-dən kiçik olduğu üçün C variantı düzgün cavabım olur. 8-ci testə baxıram. A çıxılsın 16 bərabərdir, 31 bərabərsizliyini A-nın yerində hansədə dolmalıdır. A-da tənlikdir. A çıxılsın 16 bərabərdir 31. Demək, A bərabərdir 31-dən neynəməliyəm? Üstünə gəlməliyəm bu 16-na. O da bərabərdir. 6 üzərinə 1 gəlində 7, 3 üzərinə 1 gəlində 4. 47 rəqəmi olmalıdır. B variantı. 27-ci səhifə bitdi. 28-ci səhifəni tapım. 28. Aha, 28-ci səhifə buradan başlayır. 9-cu testdən davam eləyirik. Yüzlü kvadrat üzərində 31 üstə gəl 45 misalının cavabı hansı sətir və sütunun kəsişməsində yerləşir? 31-in üzərinə 45 gələndə 6 və 7, 76 ədədir. Bunu uşaqlar, gəlin biz sətir və sütunu yazaq. Demək,
Baxın, buradan biz de lap əvvəldən başlayaq. Bu 6'dırsa, yuxarıda bizim yerimiz var mı? Var. Yuxarısında demək məcburam ki, yazım 66, onun yuxarısında yazım 56, onun yuxarısında yazım 46, yuxarısında yazım 36, sonra 26, 16 və sonda 6. Bitti. Yəni, amma bunun əvvəlində də bunun əvvəlində də yəni rəqəmlər var. Neçə var? 75 var, 74 var, 73 var, 72 var və 71 var. 71 var. Aha. Demək, baxın, sayıram ki, hansı sütun və sətirlərdən ibarətdir. Bir dəqiqə o birində xəttim. Belə eləyim ki, hamımız görə bilək. İndi sayırıq. 1, 2, 3, 4, 5, 6... 6-cı sütunda yerləşir və sətri də sayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8-ci demək 6-cı sütunda 8-ci sətirdə. Yəni B variantı doğru cavab oldu. Sonra 10-cu testə baxıram. Avtobusda 18 sərnişin var idi. Birinci dayanacaqda avtobusdan 7 nəfər düşdü. 18-dən birinci çıxın bu 7-ni. 18-dən 7 çıxanda qalır 11. İkinci dayanacaqda isə 16 sərnişin mindi. Bu 11-in üzərinə də 16 gəlim. 1-in üzərinə 6 gəldi, 7, 1-in üzərinə 1 gəldi, 2. Demək, avtobusda 27 sərnişin oldu. B variantı doğru cavabdır. Sonra 11-ci testə baxırıq. 78 çıxılsın kvadrat bərabərdir. 31 üstə gəl 41. İndi burada hesablamalıyam. 78 çıxılsın kvadrat bərabərdir. 1-in üzərinə 1 gəldi, 2, 3-in üzərinə 4 gəldi, 7, 72. Adi bir tənliyi aldım. Kvadrat da bərabərdir. 78 çıxılsın 72. Kvadrat da bərabərdir. 8-dən 2 çıxanda 6. Cavabım 6-dır. Yəni A variantı doğru cavabdır. Sonra 12-ci testə baxıram. 12-ci test. 41-dən başlayaraq 4-4 irəli saysam, 5-ci yerdə, yerdəki ədədlə 28-in cəmini tapın. 41-dən başlayıram və 5-cini axtaram. 1-ci 41-dir. 2-ci 4-4 sayıram. Olacaq 45. Sonra 3-cü olacaq 49, 4-cü olacaq demək 4-4 saydığıma görə 53 və 5-ci olacaq, mənə 5-ci yeri soruşurma, aha, 57. 57 ilə 28-in cəmini soruşur məndən. 7-nin üzərinə 8 gələndə 15, 1 yadda, 5-in üzərinə 2 gələndə 7, 1 də yadda 8, 85 olur, 85 də C variantı olur. Sonra keçirik 13-cü testə. 56-dan çıxıram, 56-nın üzərinə 11 gəlirəm, eləyir 67, n bərabər də 67, sonra n-i 56-dan çıxıram 25, altdan 1 çıxanda 1, 5-dən 2 çıxanda 3, n də bərabərdir 31, sonra 67-dən də çıxıram bu 31-i, 7-dən 1 çıxanda 6, 6-dan 3 çıxanda 3, 36 cavabım olur. Sonra 14-cü testə baxıram, 59 və 31 ədədlərinin fərqi 6-nın yarısına neçə vahid böyükdür? Demək, 59 və 31-i cəmləyirəm. Demək, 10 yad, 0 yazıram 1 yadda, 5-in üzərinə 3 gəlir 8, 1-də yadda 9, 90. 6-nın yarısı deyirsə, 6-nı 2-yə böləndə 3. Neçə vahid böyükdür deyirsə, 90-dan da çıxıram 3-ünü. Ondan 3 çıxanda 7, 8-də yazıram. Yəni 87 vahid böyük sayıldı. Sonuncu 15-ci testə baxıram. Artıq uşaqlar bunları növbət əvvəlki səhvələrdə dəfələrlə işlədiyimizə görə artıq sürətlə izah edirəm. Yəni məncə siz artıq bu testləri yoxlamaq məqsədi ilə işləməlisiniz. 58-dən 35 çıxırıq. 58 çıxılsın 35. Birinci dairəyə demək yazmalıyam. 8-dən 5 çıxanda 3, 5-dən 3 çıxanda 2, 23. 23-ün üzərinə yenidən gəlirəm. 22-sini ikinci dairəyə də alacaq. 3-ün üzərinə 2 gələndə 5, sonra 2-ün üzərinə 2 gələndə 4. Yəni növbəti dairəyə də 45 yazılmalıdır. Uşaqlar, bu səhifəlikdə bu qədər. Növbəti səhifələrdə görüşərik. Hələlik.